Yaşayış binasının zirzəmisində axılan kanalizasiya suları və virus daşıyıcısı ağcaqanadlar. Görüntülər Sumqayıtdandır. Şəhərin 18-ci mikrorayon Çerkasi küçəsindəki 39 saylı binanın sakinləri kanalizasiya sularının binanın zirzəmisində axıdılmasından şikayet edirlər. Onların sözlərinə görə elə ki havalar isindi, evlərdə pis qoxudan, eləcə də ağcaqanadların əlindən oturmaq mümkün olmur. Bu nə qədər burada 30 il yaşayırıq, o vaxtdan da burada hələ pis vəziyyətdədir. Ağcaqanad doludur. Paravat toplayın balaxandan sonra başa ağcaqanad lap çoxalıb. Su həmişə olur orada. 1 metrə yaxın kanalizasiya su var içi. Həmişə var orada. Düzdür, gəlirlər, həmişə çəkirlər. Amma onun xeyri yoxdur. Onu dəqiq bilmək heç kim bilmir. Yəni birinci mərtəbədə yaşayanlar necə yaşayır burada? İydən qorxur. Çox pis. Çox pis. Birinci nə deyir? Üçüncü mərtəbədə podyezdə gir, prosta belə 5-ci mərtəbə. Bax görüm, iyi gəlir mi ya yox? İyi gəlir, burada nəfəs almaq olmur. Özüm birinci mərtəbədə qalam. Ağzı qanad çoxdur. Uşaqları dişləyir. Kirisa evlərə qalxır. Su dolur padvala, məcbur evlərə qalxır kirisa. Evdə yaşamaq olmur. Həqiqətən iyindən qoxusundan evdə yaşamaq olmur. Yəni çoxdandan xahiş edirəm ki, yəni ki burada bir baxsınlar, əl gəzdirsinlər. Binanın bir hissəsində kanalizasiya suyu hətta yarım metrə qədər yüksəlib. Digər hissəsində isə su borusunun qırılması nəticəsində zirzəmi çirkab suları ilə dolub. Bütün bunlar sakinləri narahat edir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də acınacaqlı vəziyyət dəyişməz olaraq qalır. Bu hamısını demişik. Bunları biraz remont edibler, ne bileyim kraska edibler, bu bina kalır. O yetim bina kimi. Bak iyiden, ufunetten balacanı dayanmalıdır. Hele indi bu nedir? İndi koy bir balacanı da olsun, mayaya gelsin. Gör burada sen onca dakika dayanabilirsen, ağcaqanadın uzunluğu belə, adamı qanın çəkir. Mövcud vəziyyətlə bağlı Sumqayıt Su Kanal İdarəsinin rəisi İlqar Abdullayev Baku TV-yə bildirdi ki, həmin binada olan vəziyyətdən artıq xəbərləri var və işlərə başlanılıb. Hadisə ilə bağlı olaraq məlumat alan kimi 18-ci mikrorayon 39-cu binanın zirzəmisində bizim operativ xidmətimiz gedib, yerində baxıblar, yoxlayıblar. Orada hal-hazırda bir sakinin xəttində problem yaranmışdı, problem aradan qaldırılıb, yığılan sular da zirzəmidən tamamilə çəkilibdi. Hal-hazırda orada heç bir problem yoxdur. Ümid edirik ki, kanalizasiya suları həmin zirzəmiyə yenidən dolmadan məsələ kökündən həll olunacaq. Mövzuya yenidən qayıdacağıq. Nizami Rəsulov, Səbuy Sadiq, Baku TV.